Tovuz rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində isə rayon ərazisindəki fərdi yaşayış evlərinin birindən ümumi dəyəri 25 min manat olan qızıl ziynət əşyalarını uğurlamaqda şübhəli bilinən rayon sakinləri saxlanılıblar. Araşdırmalar zamanı məlum olub ki, zərər çəkənin yetkinlik yaşına çatmayan yaxın qohumu, dostu Aslan Quliyevə evdə külli miqdarda qızıl ziynət əşyalarının olduğunu və onları uğurlayaraq satıb çoxlu pul əldə edə biləcək. Bildirib. Cinayet hadisesini planlaştırdıqdan sonra saxlanılan şəxslər gecə saatlarında hadisə yerinə gələrək oğurluq ediblər. Polis əməkdaşlarının keçirdikləri istintaq əməliyyat tədbirləri nəticəsində qızılın hansı şəhər və rayonlarda satılması da müəyyən edilib. Bakıdan qonşuma dedim ki, Xaramgildə qızıl var, gedək onu götürək, gətirək sataq. O da birinci razılaşmadı, sonra dedi, hə, heç nə gedək. Gəldik, götdük. Gecə saat 12 zad olardı, bu çatdıq. Mən çöldə stolpa var, stolpanın dibində gözlədim, bu girdi içəri. Götdü, çıxdıq, gəldik. Bakıda birazını çatdıq. Qalanı da mən götdüm, gətdim Gədəbəyə. Gədəbəydə bilərci çabadım, maqazına verdim. Qalan biraz da Şəmkirdə, bir də saat var idi, saat da Tovuzda verdik. Hazırda Aslan Quliyev və digər cinayət törətməkdə şübhəli bilinən 22 yetkinlik yaşına çatmayan şəxs maddi sübutlarla birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı Tovuz rayon polis şöbəsində Azərbaycan Respublikasının cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.